20 avqust saat 02 radələrində qanuni oğru Lotuqulu Türkiyənin Antalya şəhərlərinin Serik bölgəsində yerləşən otellərin birində qətlə yetirilib. Bir az Ahraza istinadən xəbər verir ki, qətli Xan Bakıniski ləqəbi ilə tanınan Xaqan Dayanət oğlu Zeynalov həyata keçirib. Məlumata görə, Xan Bakıniskiyə sifarişi Rövşən Lənkəraniskinin qohumu Zaur Ədağa oğlu Əhmədov verib. Qətlin icrası üçün Bakıniskiyə 4 milyon dollar ödənilib. İddiaya görə qətl Rövşən Lənkəraniskinin öldürdüyü gün icra edilməli imiş. Belə ki, 18 avqust 2016-cı ildə İstanbulda qətlə yetirilmişdi. Onun avtomobili gülləbaran edilmişdi. Onun qətlinin sifarişçiləri sırasında Lotuqulunun da adı çəkilirdi. Qatil isə Qulini 18 avqustda öldürə bilməyib və sifarişi 19 avqust gecəsi yerinə yetirib. Lotuqulu arxadan boyun nahiyəsindən 4 güllə yarası alıb və xəstəxanaya çatdırılarkən yolda dünyasını dəyişib. 16 may 1995-ci il təvəllüdlü Qubalı Xan Bakıniski Xaqan Zeynalov kriminal aləmdə tanınmır. O yalnız Yora ləqəbli Samir Fəqanoğlu İsmailovun təqdimatı ilə Lotuqulu ilə tanış olub. Daha sonra isə Lotuqulu Xaqanı özünə mühafizəsi götürüb. Hadisə baş verəndə Lotuqulu ilə tanışları qumar oynayırmış. Qumar masası arxasında Odessa nazir kimi tanınan Nazir Bayramoğlu Əliyev olub. Həmçinin Qulinin yaxınları Samir İsmailov, Polad Omanov, Tarzan Nazarov, Məqəmit Qurbanov da hadisə yerində imiş. Əsas şahidlərdir. Lotuqulunun mühafizəçisi olan Xaqan Zeynalov şefini güllələrindən sonra qaçarkən onun arxasınca Tarzan Nazarov küşüb və dərhal atəş açaraq Xaqanı yaralayıb. Digər bir dəhşətli məqam isə odur ki, qətildən dərhal sonra Polad Omanovun mobil telefonuna naməlum nömrədən mesaj gəlib. Mesajda bildirilib: "Böyük qardaşınızın axı budur, sizi də bu aqibət gözləyir.